Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Masazırın girişinə yaxın London yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizləri tanış eləyəcəm. Qaz qupça var. Mənzil gördüyünüz bu binada yerləşir. Mərtəbədə 4 qapıdır. Mənzilin daxilində mənzilimiz 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ümumi sahəsi 55 kvadrat metrdir. Bura giriş qapısıdır. Mənzil qanuni 2 otaqdır. Sanitar qovşağı bir yerdədir. Bura mənzilimizin yataq otağıdır. Pəncərə birbaşa çölədir, çölə açılır. Bura mənzilimizin zal hissəsi. Mənzilimiz qanuni 2 otaqdır. Burada mənzilin mətbəxi. Ümumi sahəsi 55 kvadrat metrdir. Qaz qupça var. Qiymət 95 min manat. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.